Növbədən kənar prezident seçkiləri ilə əlaqədar olaraq 105 saylı dairə seçki komissiyası məntəqələrində səs vermə uğurla davam edir. Seçki məcəlləsinə uyğun olaraq saat 08 radələrində dairənin bütün məntəqələri seçicilərin üzünə açılıb. 105 saylı dairə seçki komissiyasının sədri Mahir Həsənov şifahi olaraq bildirib ki, dairənin 55 seçki məntəqəsində 53741 nəfər seçicinin səs verməsi nəzərdə tutulub. Onlardan da 3388 nəfər ilk dəfə olaraq səs verənlər, 907 nəfər 80 yaşdan yuxarı seçici, 9 nəfər 100 yaşdan yuxarı və 3 nəfəri isə 106 yaşdan yuxarı seçicilərdir. Əməkdaşlarımız dairənin 17 saylı seçki məntəqəsində olub. Seçki prosesi zamanı heç bir qayda pozuntusu müşahidə edilməyib. Qeyd edək ki, məntəqədə seçki aktivliyi müşahidə olunur. Yəni burada artıq demokratik və şəffaf səs vermə prosesi davam edir. 10 radələrində səs verənlərin sayı 346 idi. İndiki hal-hazırda vəziyyətdə isə 526 nəfərdir. Məntəqədə heç bir pozuntu yoxdur, hər bir şey qaydasındadır. Mən də səs verməyə gəlmişəm bu günləri, hər şey çox gözəldir, şəffafdır, səsimizi verəcəyik. Xeyr, heç bir müdaxilə aşkar edilməmişdir, seçkilər çox demokratik, şəffaf gedir. Bir neçə məntəqələrdə müşahidə aparmışam, seçkilərin fəallığı yüksək səviyyədə öz əksini tapmışdır. Elvin Qudrətov, Kamran Əskiparalı, Rüfət Tağıyev, bugün informasiya proqramı üçün.